Bakı News TV-nin efirində fərqli baxış verilişi. Mən bugün bələdiyyə seçkilərindən danışacağam, amma bələdiyyə seçkilərindən biraz başqa cür, yəni fərqli danışacağam. Dünən Azərbaycanda bələdiyyə seçkiləri idi. Bələdiyyə seçkiləri keçirildi, belə götürür. Çox təzadlı, qəribə bələdiyyə seçkiləri keçirildi Azərbaycanda. Elə məntəqələr, elə dairələr oldu ki, ümumiyyətlə ora gəlib səs verən olmadı. Yəni, əhali bu bələdiyyələrə tam laqeydliyim göstərdi. Elə dairələr oldu ki, elə məntəqələr oldu ki, orada bu karusel əməliyyatı da keçirildi, başqa əməliyyatlar da keçirildi. Yəni, o köhnə Azərbaycanda olan o çirkin seçki oyunları oynanıldı. Bunlar hamısı illərdir ki, olur. Mən belə bir gördüm, necə deyim, yəni fərq gördüm ki, haradasa inam yaranıb cəmaatda ki, demokratik, düzgün, doğru seçki keçirməkdir. Mən bir epizodu danışacağım. Deməli, bizə vətəndaşların müraciəti ilə deməli, Şabran rayonu Pürəmsən Ərəblər Bələdiyyəsi, ki, kəndin bələdiyyəsidir, vətəndaşlar müraciət eləmişdi və bizim əməkdaşımız İlham Rəsulzadə Şabran rayonuna əzam olundu və bu Pürəmsən Ərəblər Bələdiyyəsinin seçkiləri tam nəzarətə götürür. Belə demək olar. Mən heç kimi tərifləmək istəmirəm. Mən tərifliyə də bilmirəm. Tərifli bir şey də yoxdur. Amma indi bilmirəm nəyə görəsə, nə üçünsə, bəlkə də mənə rayonda yəni İlham Rəsulzadənin işləməyinə heç bir maneçilik olmadı. Haqqına danışmaq lazımdır. Da olanı olan kimi. Mən Şabran rayonunda bir bələdiyyədən danışıram. O biri bələdiyyələrdən mənim, məsələn, məlumatım yoxdur. İlham Rəsulzadə bu seçki məntəqəsində əvvəldən axıra qədər iştirak elədi və çox qəribə bir hal əmələ gəldi Azərbaycanda. Mən deyərdim ki, bəlkə elə birinci dəfə Azərbaycanın, bu müstəqil Azərbaycanın tarixində tam demokratik seçki keçirildi Pürəmsən Ərəblər Bələdiyyəsində. Belə də olur. Deməli, bu bizim istəyimizdən asılıdır. Əgər biz istəyəriksə, deməli, bunu edə bilərik. Mən bundan əvvəlki çıxışlarımda da tez-tez deyirdim ki, bu, xalqın seçimi, bu, vətəndaşların seçimi olmalıdır. Və vətəndaşlar öz seçimlərin eləməlidirlər. Və vətəndaşlar öz hüquqların müdafiə eləməlidirlər. Yəni, bu bələdiyyədə, bu kəndlərdə yaşayanlar, yəqin ki, indi bunu eşidiblər, müraciət elədilər. Yenə deyirəm, İlham Rəsulzadə orada iştirak elədi. Və oradan da çəkilişlərlə, məlumatla qayıtdı. Və seçkilərin tam demokratik keçirildiyini dedi. Başqa məlumatlar var internet səhifələrində də ki, haralardasa karusellər olub, haralardasa nəsə. Biz bilirik ki, bütün Azərbaycanda sırf demokratik seçki keçirilməyi mümkün deyil. Yəni, hazırki vəziyyətdə mümkündür. Və bu bilirsiniz məni niyə hansı düşüncələrə aparır. Yenə mən gəlirəm ona ki, əgər biz bir xalq kimi toparlanıb birləşib istədiyimizə gedə bilsək, istədiyimizi tələb eləsək, deməli biz istədiyimizə nail ola bilərik. Bu bizim öz əlimizdədir.
Sadəcə olaraq istəmək lazımdır. Həqiqətən, ürəkdən istəmək və bu istəyə gedmək. Necə ola bilər ki, bir rayonda, iki kənddə, bir bələdiyyədə tam demokratik seçkiyə nail olmaq olur, başqalarında nail olmaq olur. Deməli, bu kəndin cəmaatı bunu istədi, müraciət elə bilər, mətbuat orada iştirak elədi, seçkini nəzarətə götürdü. Rayon icra hakimiyyəti, başqa strukturlar başa düşdülər ki, əgər buralar müdaxilə eləsələr, burada hansısa qanunsuzluğa, dairə seçki komissiyası, hansısa qanunsuzluğa əl atsalar, bunlar hamısı yayınlanacaq, ictimaiyyətə çatdırılacaq, ölkə rəhbərinə çatdırılacaq və bu onların özü üçün yaxşı nəticə verməyəcək. Yenə gəlirəm ki, vətəndaşların istəyinə biz istəsək çox şeyə nail ola bilərik. Sadəcə olaraq mariflənmək elə budur ki, öz hüquqlarını biləsən və öz hüquqlarını qoruya biləsən. Hüquqları qorumaq üçün də müəyyən alətlər deyək də var və o alətlərdən biri də elə mətbuatdır və mətbuat vasitəsi ilə də sən bunu harasa çatdırırsan, kiməsə çatdırırsan. İkincisi, yenə deyirəm, nə qədər pis işləsə də, nə qədər hüquq mühafizə orqanları var, ölkə rəhbərliyi var. Yəni, istəsək, nail ola bilərik. Sadəcə olaraq ürəkdən istəmək lazımdır, əziyyət çəkmək lazımdır, mübarizə aparmaq lazımdır. Nəyisə dəyişmək mümkündür, biz dəyişə bilərik. İnşallah, əl-ələ verib, birləşib, dəyişəcəyik də. Mən buna inanıram. Hələlik bu qədər.